Yani işle bağlı hara müracaat edilir, iş vermirler. 10 ildir cihadım işsiz kitabındadır. Meşhurluğa gelmişim, oradan kovulurlar. Adamın olsa, gelersen yaxşı işlemeye, olmuş vəziyyətində yaşıyorum. Bakan yoxdur kardeş. Kanalımıza Salyan rayon sakini Ümit Cavadov müraciət edərək deyir ki, artıq uzun illərdir o işsiz olduğunu, 10 ildir ki adı işsizlik siyasında olduğunu, lakin iş tapa bilmədiyini deyir. Şikayetçi bildirir ki, maddi imkanı olmaması səbəbindən nə qaz pulunu, nə də ki digər kommunal ödənişləri tam ödəyə bilir. Dəfələrlə rayon məşğulluq idarəsinə müraciət etsə də, onu oradan qovduqlarını, iş vermədiklərini deyir. Vətəndaş dərdini deməyə rayon icra hakimiyyətinin qəbuluna düşmək istəsə də, onu başçının qəbuluna buraxmadıqlarını deyir. Ümit Cavadov aidiyyatı qurumlara müraciət edərək onun işlə təmin edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Cavadov Ümit, işsizlikdir qardaşım. Yani işlə bağlı hara müraciət edirəm, iş vermirlər. Dillə vəsifim nədir, deyirəm ki, taksi şoförəm də, yani bir iş verin, şoför işi, heçsa. İş yoxdur, güc yoxdur. Məndən çox 10 ildir cihadım işsiz kitabındadır. İcra hakimiyyət başçıya müraciət eləməmişəm, ancaq işçilərinə müraciət eləmişəm, xeyir olmayıb. Məşğulluğa gedmişəm, oradan qovulublar. Məşğulluqda oturan deyir ki, burada quran yerisi yoxdur, şeyə çıxıb, sahəyə çıxıb, sahəyə yoxlamağa. Yəni başlarından elirlər, yola salırlar, şəhərdə gedir. 15 ildir, məhləsiliklə. Orada olan da olur, olmayan da olmur. Qaz pulu, işıq pulu, su pulu, hamısı yığılıb qalıb. Təbii ki, adamın olsa, gedəsən yaxşı işləməyə. Adamın olmasa yox. Baxan yoxdur, dəlsə, qədər tanışın olmalıdır. Bu vəziyyətdə də az müsəlman yaşayırıq, olmuş vəziyyətində yaşayırıq. Baxan yoxdur, qardaşım. Kişi gəlmələr gəlib oturur, boşalım. Ərəsi bir yerdən gəlib oturur. Başçının xəbəri yoxdur mənlə. Başçı ilə mənə bıraxsalar, başçı bəlkə mənə əl tutar. Deftat da cümləyə görmüyor, mən deftatı görmürəm. Deftatın da xəbəri yoxdur. O son müraciət üçün mənim başqa yolum yoxdur. Elə mən necə var elə də. 15 il necə fırdalmışam. Bunu da qəbirsanlığa kimi də belə fırdadan çox çox qardı getdi.